Cəlilabad rayonunda yol nəqliyyat hadisəsi olub. Bu barədə Yeni Avazkama Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, sentyabrın 5-ci saat 23 radələrində Cəlilabad rayonunun Göytəpə şəhəri ərazisində Masallı rayon sakini Bayramov idarə etdiyi Mercedes markalı avtomobili yolun kənarındakı divara vurub. Nəticədə sürücü və 2 sərnişini xəstəxanaya yerləşdirilib. Sərnişinlərdən Əli Ağazadə orada ölüb. Cəlilabad rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.